Əgər yatağınızda 5 dəqiqəlik hərəkətsiz qalsaz, yatacaqsınız. Çünki beyin 5 dəqiqədən sonra bədəni bağlayacaq. İnsan bədəninə ən çox vacib olan qida sudur. Normal bir insan gündə 13 dəfə gülər. Skeletimiz hər 10 ildə bir yenilənir. Ən yağlı orqanımız beyindir. İnsan bədəni mənfi 70 dərəcə soyuğa, müsbət 50 dərəcə normal olaraq dözə bilər. Göz yaşı gözdən çıxdıqda 40 dərəcə istəyə malikdir. Əl dırnaqları ayaq dırnaqlarına görə 4 dəfə sürətlə uzanır. İnsan bədəni 1 dəqiqədə 4 kilogram qanı təmizləyir. Bütün əzələmiz bir qolumuzda birləşərsə 4-12 qaldıra bilərik. Kanalımıza abunə olub, video bəyənməyi unutmayın.